بسم الله الرحمن الرحيم. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، وتوخ مهم məsələdən danışmaq istəyirəm əziz müsəlmanlar. O da qadınlarla müamilə, zövcənin haqqı və ya evdə qadınla münasibət. Yəni bu çox vacibdir. Yəni nəyə görə vacibdir? Yəni ona görə ki, şeytan insana bu qapıdan çox rahat yolla daxil olur. Və hətta sən bunu görə bilmirsən. Ümumiyyətlə qeyd edim ki, şeytan abidləri, yəni ibadət edənləri müxtəlif yollarla azdırmağa çalışır. Və onlara elə qapıdan yaxınlaşmaq istəyir ki, o qapını sən görməyəsən. Və görməyəsən ki, hətta o qapını bağlaya bilməyəsən. O qapılardan biri də hansı ki, şeytan insanın qəlbinə daxil olur və daxil olandan sonra onu həlakə aparır. O da evdə qadınla münasibətdir. Şeytan insana öz həyat yoldaşı ilə olan müamiləni bəzəyir və cürbəcür vəsifəsələr gətirir və s. Başlayır, yəni evdə hökmranlıq etmək tərəfdən yaxınlaşır insana. Misal üçün, sən evdə kişisən, sənin haqqın var, yəni sən qadını vura bilərsən, qadının sənə söz demək səlahiyyəti yoxdur, o acizdir və s. Bu kimi şeylər. Bu kimi şeylər yadına salmaqla onu yoldan çıxardır. Halbuki miskin insan bilmir ki, öz zövcəsinə qarşı pis olması, öz zövcəsi ilə pis münasibətdə olması, onunla müamiləni Allaha görə qurmaması artıq bu səbəblə Allaha asi olur və günahkar kimi yaşayır. Lakin insan evdə, yəni kişi evdə bunları unudur. Şeytan unutdurur ona. İnsan hərdən elə fikirləşir ki, mən Allaha asi olmuram deyir. Mən söyüş söymürəm deyil, mən içki içmirəm, yəni zina eləmirəm, yalan danışmıram və beləcə deyil, günahlardan uzaqam. Lakin miskin bilmir ki, günah olan əməllər tək onlar, yəni tək bu əməllər günah sayılmır. Günah olan əməllər bu sayılanlarla həsr olunmur. Sən hərdən elə günah edirsən ki, bu sayılanlardan daha betərdir, daha pisdir, daha böyükdür. Lakin sən bunu görmürsən, sən bunu bilmirsən. Çünki şeytanın toruna düşən insansan. İndi müsibətlərdən ən böyüyü kişinin evdə qadınlarla apardığı münasibətdir. Vallahi, yəni bu əziz müsəlmanlar, bu qapı şeytanın ən çox daxil olduğu qapılardan biridir. Kişinin öz zövcəsi ilə münasibət məsələsi. Yəni, kişinin öz zövcəsi ilə münasibəti elədir ki, bu daha çox xəlvətdə olur. Yəni, aşağıda olmur. O mənada ki, yəni, insanların gözü qarşısında olmur. Yəni, sən bilə bilməzsən ki, filan kəs evdə zövcəsi ilə necədir. Bunu bilmək olmur. Deməli, iş belədirsə, yəni iş bu yerdədirsə, deməli, şeytanın işi, sənə verdiyi vəsvəsəsi daha möhkəmdir və daha şiddətlidir. Yəni, iş bu yerdədirsə, deməli, sən özünü evdə olarkən Allahın nəzarətində görməlisən. Yəni, insanlar səni görmür, heç kim müşahidə etmir, lakin bilməlisən ki, Allah hər şeyi görür. Allahın sənin üzərində evdə əmanəti var. O da sənin həyat yoldaşındır. Deməli, sən evdə həyat yoldaşın ilə müamilə etdiyidə özünü Allahın nəzarətindən, özünü Allahın nəzarətindən buraxmamalısan. Allah qorusun, bəzi kişilər var ki, yəni öz qadınlarını vurur, döyür, yəni pis sözlər deyir, yəni onların haqlarına xor baxır, yuxarıdan aşağı baxır və elə bilir ki, məsələ yüngül baxınlası məsələdir. Lakin məsələ heç də yüngül deyil. Vallahi, yəni qadının haqları böyüdür. Kişi Allah qatında buna görə cavab verəcək. Ola bilər ki, sən ibadət edəsən, ibadətdə möhkəm olasan, amma evdə zövcənin haqlarını tapdalamaqla artıq sən Allaha asi olursan. Və ola bilər ki, sən zövcənin haqlarını tapdalamaqla Allah səni oda atsın. Allah təbarəka və təala səni cəhənnəmə atsın. Ona görə məsələ yüngül baxılası məsələ deyil. Elə hallar indi olur ki, yəni elə hallara rast gəlirsən ki, adam dəhşətə gəlir. Müsibət. Və hətta biri danışır ki, deyir, zövcəm deyir, Quran əzbərləmirdi deyir və mən də vururdum deyir. Düz eləmişəm, yəni sual verir, soruşur, subhanallah. Biri danışır, deyir,
duha namazına səhlənkarlıq edir, deyir. Ona görə də məcburam, deyir, üstünə qışqıram, deyir. Allahu akbar. Belə olmur. Yəni, zövcə ilə bu cür münasibət olmur. Bu düzgün deyil, vallahi. Kişi evdə ailəsinə qarşı mülayim olmalıdır, hikmətli olmalıdır. Yadda saxlayın, qadınlar ibadətdə zəif olur. Yəni, bunu yəni, mütləq şəkildə yəni, qeyd eləmirəm, lakin əksəriyyəti zəif olur. Yəni, onlardan böyük şeylər tələb etmək lazım deyil. O demək deyil ki, hər gün sənə yəni, 500 Quran təhfif verməlidir. O demək deyil ki, sənə Buxari Müslim əzbərini danışmalıdır. Belə deyil, əziz müsəlmanlar. Qadınlar zəif olur, xüsusən də ibadətdə. Allah, indi boşanmaqların səbəblərinə baxırsan, yəni indi adam müşahidə edir, yəni səbəblərə baxır, dəhşətə gəlirsən. Dəhşət, adam utanır danışmağa. Yəni, mən şəxsən, yəni özümün yəni, cəmaatın içindəyəm və müşahidə edirəm bu halları. Və hərdən gəlib deyirlər ki, bəs filan şeyə görə talaq, yəni, filan şeyə görə talaq verdim, deyir, düz eləmişəm. Subhanallah, biri gəlib deyir ki, yoldaşıma talaq vermişəm, deyir. Yəni, filan məsələlər oldu, deyir və ona görə talaq verdim. Və soruşuram ki, nə oldu, yəni, əsas səbəb nə idi? Deyir ki, boydan balaca idi, deyir. Ona görə zövqümə uyğun olmadı, boşadım, deyir. Allahu akbar, subhanallah. Belə şey olar, qardaş. Yəni, sən onu alanda, onun boyu uzun idi. Yəni, indi, yəni sən özvan niyə aldadırsan ki? Çünki sən onu alanda qadının boyu uzun idi. Deyib boydan, deyir, balacaydı, deyir, zövqümə uyğun olmadı, deyir. Talaq verdim, deyir, subhanallah. Haqsızlığa bax. Biri gəlib, deyir ki, yoldaşım, deyir, Quran əzbərləmir, deyir, ibadətlərdə zəifdir. Və ona görə boşanmışam. Vallahi, baxırsan, özü bərbad gündədir. Nə saqqa saxlayır, nə isbala yerindədir, nə də ki, Quran oxuya bilir. Dəhşət. Yəni, talaq vermələrin səbəblərinə indi hal-hazırda baxırsan, dəhşət. Müsibətdir, vallahi. Adam görür, yəni, qardaş gəlib deyir ki, yəni, talaq verdim, boşadım zövcəmi. Səbəbini soruşursan, dəhşətə gəlirsən. Utanır adam danışmağa. Qadının haqlarına xor baxırlar. Məsələ yüngül, yəni məsələni çox asan bir iş olduğunu zənn edirlər. Bu təhlükəlidir, vallahi, təhlükədir bu. Ona görə nəsiyyət edirəm ki, evdə qadınlara qarşı diqqətli olmalı lazımdır. Onlarla mülayim davranmaq, yəni mülayim rəftar etmək lazımdır. Allah təbarəkə və təala buyurur ki, "Və cəalə beynəkum məvəddətən və rəhmə." O sizin aranızda sevgi və mərhəmət saldı. Mərhəmət və rəhmə. Yəni onlara diqqət yetirmək lazımdır. Yəni qadınların psixologiyası elədir ki, yəni onlara diqqət olunmayanda artıq onlar incəyirlər, küsürlər, sınırlar. Ona görə diqqətli olmalısan. Yəni, yoxsa ki, qadın misal üçün evdə tustaq oturanda, yəni ərindən nəvaziş görməyəndə, yəni əri ilə bir yerdə eyni açılmayanda artıq fəsadlar olur. Yəni qadınlara diqqət etmək lazımdır. Yəni, onun sənə etdiklərinə dəyər verməlisən. Ev işlərinə görə dəyər verməlisən. Övladlara baxdığına görə dəyər verməlisən. Hətta adi yemək bişirdiyinə görə dəyər verməlisən ona. Yəni öz sevgini bildirməlisən, göstərməlisən ki, sən ona qarşı necə diqqətlisən. Vallahi belə olanda, yəni onlar daha həvəslənir. Onların itaəti daha möhkəmlənir. Əks halda ancaq fəsad verir. Görürsən, kişi bir dəfə də olsun evdə yemək yemir. Bir dəfə də olsun evdə ailəsi ilə birlikdə oturmur. Onlarla maraqlanmır. Və qadın da bunu görür və artıq xoş münasibət bəsləmir. Və nəticədə evdə dava olur. Səbəb kişinin ehtinasızlığı. Aydındır? Allah nə qədər yəni qadınlar var şikayət edir ki, yəni ev tustağıyam deyir. Alıb kölə kimi saxlayır evdə. Və günün bir saatini belə mənimlə deyir, maraqlanmır. Deməli, əgər iş belədirsə, artıq o ailə dağılmalıdır. Yəni, o ailə xoşbəxt ola bilməz. Qadına daim, qadına əzbərliyim, qardaşlar, daim gözəl söz deməlisən. Ona acı söz demək olmaz. Çalışmalısan ki, nə sevir, hamısını eləyəsən. İstəklərini həyata, yəni Allahın izni həyata keçirməyə çalışasan. Və s. Adi misal üçün, yəni, qadının üzünə təbəssüm eləmək. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, وَتَبَسُّمُكْ فِي وَجْهِ أَخِيكَ سَدَقَ Qardaşımın üzünə təbəssüm etməyin sədəqədir. Gör,
Əgər qardaşı var, belədirsə, gör indi zövcəvə necədir? Yəni, onun üzünə təbəssüm eləmək, xoş söz işlətmək, yəni, gözəl rəftar eləmək. Yəni, mən demirəm, yəni, günahın hamısı kişidədir. Qadınlarda da var. Lakin hər iki tərəf Allahdan qorxmalıdır. Allah ən böyük bəla da, ən böyük müsibət, yəni, hansı ki, qadına təsir edir, kişi öz zövcəsini uşaqların yanında vurmasıdır. Uşaqların yanında alçaltması. Yəni, öz övladlarının yanında. Bu insan Allahdan həya etməyən insandır. Allahdan həya etmək, Allahdan həya edən insan öz zövcəsini uşaqların yanında alçaltmaz. Uşaqların yanında, övladların yanında vurmaz. Yəni, öz gücündən istifadə etmək, öz haqqından istifadə edib uşaqların yanında vurmaz. Və bu məsələ ciddi dərzi müsəlmanlar və sadəcə qısa, yəni xatırlatdım ki, ola bilsin Allah təbarəkə və təala işlənlər üçün faydalı etsin və bu çox mühümdür və vacibdir. Yəni, insan nə qədər evdə zövcəsi ilə, ailəsi ilə sadiq olsa, bir o qədər yaxınlaşır Allaha. Və Allahdan istəyirəm ki, yəni bizim hər birimizi islah etsin və həmçinin Allahdan istəyirəm ki, işlənlər üçün faydalı etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcmain.